Sovet dövründən etibarən Tərtərin Düyərli kəndinin yolları asfalt özünə həsrət qalıb. Kənd sakinləri deyir ki, rayonun bütün yaşayış məntəqələrinə, eləcə də qonşu kəndlərin yollarına asfalt örtüyü çəkilsə də, Düyərli kəndi bu qayğıdan məhrum olub. Kəndin bələdiyyəsi, icra nümayəndəliyi tərəfindən heç bir iş görülməyibdi. Görülən də baba deyə görürsün, çəkilirsin. Bax, buranı bu qara cəmaat cibinin pulu ilə yığıb. İldə bir dəfə daş deyir, onda bax, bir maşın keçə bilmir. Qəbristanlığa meydimizi maşında apara bilmir. Onun dərini çiyinimizdə aparır. Qar yağdı, yağış yağdı, hesabı götürür. Uşaq nə tərk edir ki, gəlir, nə zulumlar çəkir. Bir dəfə şey ben tökülüb. Vəssalam. Şey ben tökülüb. Yox, asfalt var, şey bizim kətdə olmuyor bir şey. Heç vaxt asfalt söhbət olmuyor. Körpüdəki qəzalıdır. Körpünü də cəmaat özü düzəltmişdi. İntihazı baş tərəflər şeydən uçub gedir. Sakinlər şəhər mərkəzinə və digər yaşayış məntəqələrinə getmək üçün çalaçuxur yollardan istifadə edirlər. Bu da həm vaxt itkisinə, həm də avtomobillərin texniki baxımının daha tez sıradan çıxmasına səbəb olur. Bütün qəbristanlığa millət hamı buradan gedir. İki kəndin qəbristanlığıdır. İki kəndin, 3-4 kəndin uşağı buradan gəlib gedir, məktəbə gedib gəlir. Vallahi imkan yoxdur, amma cəmaat da düzəldə bilmir öz vasitəsi hesabına. Kənd sakinləri dəfələrlə aidiyyəti qurumlara, rayon icra hakimiyyətinə və rayondan seçilmiş millət vəkilinə müraciət etdiklərini bildirirlər. Tərtər rayonunda bir dənə bax bizim kənddə asfalt olmayan, bütün kəndlərin hamısı asfalt. Hətta kəndin girəcəyinə 3-4 gün bundan qabaq taş tökülübdü, yarıdı. Kəndin girəcəyinə Allah haqqı maşın gələ bilmirdi. Bax, maşın peridokuda pis günlərdir. Bax, bu yol işləyirik, bu yolu özümüz gənə başlatmışıq ki, biz bu yol işləyirik ki, orada kəndin girəcəyindən girməyək. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Tərtər rayon şöbəsindən yaranmış vəziyyətdən xəbərdar olduqları bildirilib. Qeyd olunub ki, kəndin yolunun bərpası dövlət proqramına salınıb. İşlər mərhələli şəkildə aparılır. Növbəti il Düyərli kəndinə asfalt örtüyünün çəkilməsi nəzərdə tutulub. Bu il rayonun Balakəngərli, Cəmilli, Ağkənd, Demirislər, Qaradağlı və digər kəndlərin yollarına asfalt vurulması planlaşdırılıb deyə qurumdan bildirilib.